Salam əziz izləyicilər, 8-ci sinif ingilis dili. Unit 7 Lesson 2, 7-ci bölmə, 2-ci dərs. Cartoons are not only for children. Cizgi filmlər yalnız uşaqlar üçün deyil. Exercise 1. Look at the pictures and discuss what makes these cartoons so popular. Şəkillərə baxın və müzakirə edin ki, bu cizgi filmləri nə məşhur edir? ə first pickə this is çırtdan Tom and Jerry, Mickey Mouse, Kung Fu Panda, Minions, Marsh and Bear. Çırtdan Tom Jerry, Mickey Mouse-lar, Panda Kung Fu Panda, Minionlar və Marsha və Ayı, çizgi filmlər. Nətrəstikdunu bilmək maraqlıdır. bura da öz fikrimizi bildirə bilərik ki, birinci tapşırıq barədə. Uh, the main character makes zoo uh, cartoon so popular. Demə əsas ə, demək istəyirik ki, bu çizgi filmlərin əsas qəhrəmanları, hər birində onun əsas qəhrəmanlar uh, bu filmləri, çizgi filmlərini belə məşhur edirlər. Uh, interesting to know, a cartoon is a type of illustration, possible animated type call in No realistic, oh, semi-realistic style. Çizgi filmlə təxayyülün elə bir tipidir ki, canlandırmaq mümkündür, canlandırılır və bəzən gerçək, yarı gerçək, bəzən isə ümumiyyətlə gerçək olmayan stilləri var. And the specific meaning has evolved over time baça model usage usually uh, refers to aza. Çizgi filmin in əsas mənası zaman ərzində dəyişdirilib. <coughs> əsas yer yəni specific mənası dəyişdirilib. Lakin müasir üslubda ə, bu belə ə, istifadə olunur, belə ifadə olunur. Bir şəkil və yaxud da şəkillər seriyası bir-birinə birləşdirilir. Karikaturaçı üçün və yaxud da yumoristik olaraq ardıcılıqla birləşdirilərək cizgi filmi canlılandırılır. Samuel H. Kirk's cartoons is the first sense is called a cartoonist. Cizgi filminə yaradan şəxs ilkin olaraq cizgi filmçi və yaxud da cizgi film çəkən adlandırılırdı and in the second sense they are usually called an animator. Lakin sonradan bu ə, şəxslər animator adlandırılırlar. Exercise 2. Track 11. Listen to a radio program and answer the questions. Ə, radio proqramını dinləyin və suallara cavab verin. Ə, burada ə, kitabımızın arxasında olan tracklərə nəzər sala bilərsiz. Ə, ə, 1. What is Kate's profession? Kate'in vəzifəsi nədir? Uh, Kate uh, more is a, a physiologist. Uh, Kate uh, psixoloqdur. 2. Uh, what is her message to adults? Onun yetkinlərə mesajı nədir? Kate said that "Cartus hapio to film uh, as a child." Uh, Kate deyir ki, çizgi filmlər bizə özümüzə uşaq hiss etməyə kömək edir. If you want to find and bring out your inner child, watch cartoons. Əgər siz öz daxilinizdəki uşağı üzə çıxarmaq istəyirsinizsə, çizgi filmlərə baxın. Exercise 3. Uh, track 11. Listen again and decide if some uh, statements are true of us. Yenidədir, trafi dinləyin və ə cümlələrin doğru və yanlış olduğuna qərar verin. Ə bunu əziz şagiləsin özünüzə buraxıram. Dinləmə, əgər dinləmə şansınız yoxdursa, kitabın arxasında mətn olaraq da verilmişdir. Yəni oxuyub tərcümə edib bu tapşırığı cavablandıra bilərsiniz. exercise for look as, as examples and choose ing or ed. Dir tapşırıqlara diqqətlə baxın və orada ing və ed-ni seçin, yəni ayır dedik ki, hansının sonunda hansı sonlu gələcək. Examples nümunələri göstərir. Nümunələri oxumuşdan əvvəl qısa bir izah verim ki, burada ing sifət ə əşyaya aid olduqda, yəni cümlədə sifət əşyaya aid olduqda, ə, onun sonu ing, lakin insanın öz şəxsisinə aid olduqda isə id qoyulacaq. Children are interested in cartoons. Ə, uşaqlar çizgi filmlərlə maraqlanırlar. Burada birbaşa uşaqlara aiddir. Yəni insana aiddir. Gördüyünüz kimi interest sözünün sonuna id artırılmışdır. Children find cartoons amusing and entertaining ə uşaqlar üçün çizgi filmləri əyləncəli və maraqlıdır. Burada çizgi filmdən söhbət gedir. Yəni bu xüsusiyyətlər əyləncə, maraq çizgi filmə aidd uşaqlara deyil. cansız əşyaya, cansız bir işə aid olduğuna görə burada sonu ayınca oyulmuşdur. İndi qaydaya yenə diqqətlə baxaq. Ayınca idi. The film is bor yazılmışdır. Film bir diniz kimi, yəni cansızlara aiddir. Burada olacaq. Aynıcə the film is boring. My job is mənim peşəm, peşədə yəni cansızlara aiddir. Olacaq aynıcə tiring. Mənim sənətim yorucudur. Chaplin movies are entertaining. Ə Chaplinin filmləri əyləncəlidirlər. Filmə aid olduğu üçün bu da aidici olacaq. She felt bored. Burada gördüyünüz kimi şəxsə aiddir, yəni insana aiddir. She qadın cinsinə o özünü tarıx göstədir. I am tired. Yenə də id qoyilacaq çünki burada da şəxsə aiddir, insana aiddir. Mən yorulmuşam. The people are entertained. İnsanlar əylənirlər. Uh, burada da the people birbaşa insanlara aid olduğuna görə sonda id qoyulacaq. Exercise 5. <coughs> Choose the correct forms of the adjectives to complete the sentence. Uh, sifətin formalarını seçin, ayırd edin və cümlələri tamamlayın. one i am going to watch how to train your dragon series cinema tonight mən bu gün dragon 3 3ü necə tutmaq filminə baxmağa gedəcəyəm getməyə hazırlaşıram bu axşam filmə baxmağa getməyə hazırlaşıram i am so excited Burada şəxs sayı ad olduğuna görə e, id-ni seçirik. Mən çox həyecanlıyam. To can we stop watching this movie? Biz bu filmi dayandıra bilərik. It is a very boring filmə cansız aid olduğuna görə ing əlavə olunacaq. O çox darıxdırıcıdır. She is watching movies at the cinema. Mən e, kinolara, filmlərə baxmağa, sinemada baxmağa xoşlayıram. Uh, I feel entertained. Ə, uh, bura şəxsə aid olduğuna görə ID seçirəm. Mən özümü, uh, yəni əyləncəli, zövqlü hiss edirəm. Ə, uh, for, lekin cartoons is ə, uh, taying, ə, uh, dizgi filmləri yaratmaq uh, yorucudur. Ə, uh, bura da dizgi filmləri yenə də cazibəli olduğuna görə ay geri koyuruq. but uh, interesting work. Lakin maraqlı işdir. Yorucu lakin maraqlı işdir. Exercise 6. Use to be to make uh, two new sentences. Uh, to be'den istifadə edərək iki yeni cümlə yaradı. Simple wordə də game entertains the children. Oyun uşaqları əyləndirir. The game is entertaining. Oyun əyləncəlidir. The children are entertained. Uşaqlar əyləndilər. The movie is boring. A film darıxdırıcıdır. We are bored. Biz darıxdıq. The trip tired the children. Səyahət uşaqları yordu. The trip is tiring. Səyahət yorucudur. The children are tired. Uşaqlar yoruldu. Gördüyünüz kimi bu trip, the trip is tiring olduqda, səyahətə aid, cansıza aid olduqda sona -ing qoyuluruq, qoyuruq. The children uşaqlara aid olduqda isə sona -ed qoyuruq. Sırayı da son excited the people. Ə, səs, yəni səslizəng insanları ə, həyəcanlandırdı. Ə, the song is exciting, ə, səs həyəcanladır. The people is excited, ə, insanlar həyəcanlandılar. Uh, Chaplin's movies entertain the people. Chaplinin filmləri insanları əyləndirir. Uh, Chaplin is more entertaining. Chaplin'in filmləri um, əyləncəlidir. The people is entertained. İnsanlar əyləndilər. İnsanlar əyləndilər. Uh, today's cartoons interest children. Bu günün çizgi filmləri uşaqları ə, maraqlandırır. Uh, These cartoons are interesting. Günümüzün cizgi filmləri maraqlıdırlar. Uh, the children are interested. Uşaqlar maraqlandılar. Uh, six the work uh, exhausts the students. Uh, i̇ş uh, şagirdləri yordu. Uh, the work is exhausting. Uh, i̇ş yorucudur. The students are exhausted. Şagirdlər yoruldu. Exercise 7. Answer the question. Sorulara cevap verin. One which cartoons do you find interesting? Siz hansı cizgi filmini maraqlı hesab edirsiniz? Two which cartoons do you find amusing? Hansı uh, cizgi filmini eğlenceli hesab edirsiniz? three, what do you do when you are bored? Siz darxanda ne edirsiniz? Four, do you watch something when you are tired? Siz yorgun olanda neyse baxırsınız? Why, why not? Niye? Hə, niye yok? Bu suallara özünüz suallar çərçivəsində sifət edərək cavablandıra bilərsiniz. Exercise 8. Read and say when Charlie Chaplin first used his voice in the movie. Aha, oxuyun və deyin ki, Charlie Chaplin ilk səslə filmini nə vaxt çəkmişdir. Charlie Chaplin's voice was one of the well-known actors in the world who produced, directed and role themselves. Charlie Chaplin dünyada çox tanınmış aktyorlardan biri olmuşdur, hansı ki həm e, filmi yaratmış, e, onun başçılığını etmiş, başçılığına etmiş, direktor olmuş və e, cizgi filmləri e, və yaxud da filmləri ümumiyyətlə özü yazmışdır. These entertaining silent movies are still popular today. Onun əyləncəli səssiz filmləri indiki, yəni günümüzə qədər, hətta günümüzə qədər məşhurdur. His amusing character Little Tramp is well known to people's all over the world. Onun əyləncəli ə, xarakteri Kiçik Tram insanlar arasında və bütün dünyada məşhurdur. Chaplin was born in born in London in uh, 1889 Charles Chaplin Londonda 1889-cu ildə doğulmuşdur. Kasib bir ailədə doğulmuşdur. He was abandoned by his father and left in an orphanage by his mother. O öz atası tərəfindən tərk edilmiş və anası tərəfindən yetimxanaya qoyulmuşdur. His funny shoes around had and a came probably came from his childhood experience onun əyləncəli ayaqla ayaqqabları və girdə papağı və bir çubuğu onun uşaqlığından olan bir təcrübəsi uşaqlığından qalan xatirəsidir he became interested in acting at the age of 5 o yaradıcılıqla və yaxud da aktyorluqla 5 yaşında maraqlanmağa başlamışdır. In 1910 he made his first trip to America. İki ik yəni səyahətini Amerikaya 1910-cu ildə etmişdir. He was talented, athletic and hard working, o çox ə, istedadlı, ə, atletik və zəhmətkeş idi. Uh, at the time uh, he was the most highly paid person in the world uh, bu zaman həmçinin o uh, dünyada ən ə, məşhur həmçinin ən dövlətli şəxs idi uh, he earned 1000 $10, uh, dollars a week uh, O 10 min dollar həftədə qazanırdı. Uh, even so, talkies came out in uh, 1927. Uh, i̇lk uh, uh, səslı filmlər 1927-ci ildə uh, çıxmağına baxmayaraq, he didn't make a movie with sound until 1940, when he played a comic version of the terrifying dictator Adolf Hitler. O buna baxmayaraq, o ik səsli filmdə 1940-cı ildə oynadı. Hansı ki, orada qəddar başçı diktator Adolf Hitleri canlandırırdı. Komik versiyasını canlandırırdı. Uh, he loved the you say in 1952 because of his bon calcivios and did return until 1972 when he was given a special Oscar for his lifetime outstanding work. O, o Amerika Birləşmiş Ştatları 1952-ci ildə öz e, siyasi görüşlərinə görə tək etdi e, və 1972-ci ilə qədər ora qayıtmadı. E, nəhayət ki, bu həmin vaxtı qayıtdıqda o Oscar ükəfəati qazandı bütün həyatı boyu etdiyi işlər üçün. Uh, exercise 9 find uh, the significant uh, of the features in the text. Uh, B uh, nömrələrə və ya xüsusilə yəni bu tarixlərə uyğun olaraq mətnindən cümlələri seçin, e, yazın. Bunu özünüz mətnindən seçəcəksiniz. 10 uh, choose the words that show Charlie Chaplin's xarakter çalışaq üçün xarakterini göstərən sözləri seçin. Buradan populyar, məşhur, music, ə, əyləncəli, spesifik, xüsusi, talantlı, tələbli, interesting, maraqlı, atletik, atletik, hard working, zəhmətkeş, exciting, həyecanlı, aktiv, ə, aktiv, ə, outstanding, həyatı böyük, yəni çəkdikləri əziyyətlər, gördüyü işlər, short, qısa Yəni boyca o qədər uzun deyil, biraz alçaq boylu idi. Ona görə bu sözü onun üçün seçmək olar. Look at the sample sentences and make a compound phrasal adjectives. Use them in your sentences. Dünalərə baxın, sadə cümlələrə baxın və onları ə, orada sifətlərin də istifadə edin və özünüz də cümlələr qurun. Nümunə. Quru, quru. Chaplin was a well-known actor. Chaplin çox məşhur, tanınmış aktyor idi. 1-ciyə baxaq. One he was highly respected cartoonist. O çox hörmətli cizgi film çəkən, cizgi filmçi idi. 2. Well don't work. Çox yaxşı işləyirdi sri uh, well educated person çox tə yaxşı təsir almış şəxs uh, uh, wide uh, wide recognition philip star uh, çox uh, tanınmış film ulduzu idi well verb healthy child uh, yaxşı tərbiyə olunmuş uşaq Hi respective actress. Hi respective actress, ə, çox hörmət olunan aktrisa. Exercise 12. Write the words and write them in the right columns. Ə, sizləri oxuyub uyğun bölmələrə yazın. Ə, demək, burada sample adjective, sadə sifət, ə, derivative adjective şəkilçili sifət comparative adjective söz birləşməli sifət noun isim və bölmələrə uyğun sözləri oxuyuram sample adjective special silent greedy clever ağıllı ağıl iyrəncə bu da stupid ağlсыз hungry wise intelligent kind derivative adjective şəkilçili sifətlərdə polite nəzakətli interesting entertained talented, beautiful, lovely, enormous, boring, e, comparative adjective. Ha, e, üzr istəyirəm, compound adjective, e, söz birləşməli sifətlərdir. Hardworking, well-known, well. Known, well. E, burada birləşmiş, gördünüz ki, mürəkkəb e, söz birləşməli sifətlərdir. E, yəni hardworking, well-known, well. Known, well. Well, Benton uh, yaxşı hazırlanmış deməkdir. Uh, Now isimlərdə lifetime, bulldog, cartoon, happiness, interest, uh, trip, life. Interest to nə bilmək we'll maraqlıdır. Walt is nervous a great story editor, a clever businessman the greatest cartoon this and cartoon maker in the history of cinema. Walt Disney ə, çox ə, gözəl, çox ə, məşhur ə, cizgi filmi filmin sənətçisi idi, yaradıcısı idi. çox ağıllı businessman və çox gözəl cizgi filmi yaradan ə, şəxs tarixdə Ə, yəni kinomada, kino tarixində ə, demək olar ki yeganə bir şəxs idi. Walt Disney took animation to a new model. Ə, Walt Disney ə, cizgi filmini yeni modellə gətirdi. He credited Mickey Mouse, o Mickey Mouse yaratdı. Add sounds and music. Ona səslər və musiqi əlavə əla etdi -əla -əla to his movies ə, and produced the first full-length adı bitət film Snow White and Seven Dwarfs. Ə və o həmçinin ağca və 7 cücələr və yaxud da 7 qonlar çizgi filmlə də yaratdı, səsləndirdi. Walt Disney always was about those children and grown ups Çizgi e, filmi Bu çizgi filmlərində Walt Disney həm uşaqlar, həm də böyüklər haqqında düşünmüşdür. He taught people about life, love and justice in his films. O çalışırdı ki, insanlara həyat haqqında, sevgi haqqında və ədalət haqqında bildirsin. His cartoons are full of happiness and kindness. Onun cizgi filmləri xoşbəxtlik e, və mehribanlıqla doludur. Zəng edir. His first cartoon Mickey Mouse was a instant hit. Onun cizgi filmi, ilk cizgi filmi Mickey Mouse adi bir yüksəliş idi. anti bir yükseliş idi. Later he produced a series of classics such as Pinocchio, Cinderella, Bambi, The Sleeping Body and 101 Dalmatians. Bu daha sonra o ıı, çizgi film seriyaları çekti. Pinocchio kimi, ıı, Cinderella, Ə, bu bu zobəsiz zoluşka bəsə külcə adlandı bu fili ki bu daxil Bambi The Sleepy Boat 70 gözəl və ə, 101 Dalmatianlar 101 Dalmatianlar filmi belə çəkdi ə, Exercise sortit Project create a poster for a movie cartoon present your work to the other groups. Bu qrupla olan bir işdir, sülftə yəni aparılıdığı bir işdir. Özünüz deyir, ya post yaradı deyəli qruplar arası da təşkil edir bunu. Instant happening immediately. Qəfildən baş verən bir hadisəni deyir draft a person who is too short Ə, çox qısa olan bir şəxs Sağ olun Allah mərhəməti